страшном дорожно-транспортном происшествии, где виновница, оставив пострадавших, истекающих кровью, сына Амаля Меликова и невестку Санубер, не дождавшись ни скорой помощи, ни полиции, скрылась с места происшествия и покинула страну. Ötən il Mərdəkan qəsəbəsində baş verən və 29 yaşlı Amal Məlikovun həyatına son qoyan ağır yol nəqliyyat hadisəsi ilə bağlı mərhumun anası İnqayam Məlikova video müraciət yayıb və o müraciətində oğlunun ölümünə səbəb olan qəzada təqsirləndirilən şəxsi bloger Arzum Hacıyevanın layiqli cəza almasını tələb edib. İnqayam Məlikova bildirib ki, hadisədən sonra təqsirləndirilən şəxs yaralıları hadisə yerində qoyaraq ərazini tərk edib. Sizə qəlbimdəki ağrı və kömək fəryadı ilə müraciət edirəm. Mən tək oğlu Amal Məlikovu itirmiş ana İnqayam Məlikovayam. Təqsirkar şəxs bloger Arzum, xəsarət almış oğlum Amal Məlikovu və gəlinim Sənubəri qoyaraq təcili yardım və polisi gözləmədən hadisə yerindən qaçıb, daha sonra isə ölkəni tərk edib. Gəlinim bugün gənc ikən dul qalıb və əlildir. Hakimlər bloger Arzumu məhkəmədən cəmi 20 gün sonra ev dustaqlığına buraxdılar. Biz apellyasiya məhkəməsində iştirak edə bilmədik. Səhhətim buna imkan vermədi. Mən bu işin ciddi nəzarətə götürülməsini və ədalətin bərpa olunmasını tələb edirəm. Решение апелляции вызывает сомнения в справедливости. В качестве смягчающего обстоятельства учтены малолетние дети, которые фактически проживают в Германии. Я коренная бакинка, выросла и создавала семью, растила детей и внуков.